Bugün antiterror əməliyyatları şəhidi Hüseynov Səbuhi Məhbuboğlunun doğum günüdür. Vətən üçün canından keçən igidəoğullarımız yad edilir, onların xatirəsi əbədi olaraq qəlblərdə yaşadılır. Həmin igidlərimizdən biri də Hüseynov Səbuhidir. Səbuhi antiterror döyüşləri zamanı vətən üçün canını fəda edən oğullarımızdan biridir. Bu gün onun mövlududur. Bu münasibətlə Şamaxı şəhərində onun məzarı başında anım tədbiri keçirilir. Bizlər də buradayıq. Allahdan şəhidimizə rəhmət, yaxınlarına səbir diləyirik. Şəhidimiz 2002-ci ildə Şamaxı rayonunda anadan olub. Şəhidimizin doğum günü Şamaxı Şəhidlər Xiyabanında, məzarı başında anılıb. Rahmanallah menadilal Fatih. Bismillahirrahmanirrahim. Hüseynov Səbuhi Məhbuboğlu 2023-cü ilin sentyabr ayının 19-da Azərbaycan ordusunun Qarabağ İqtisadi rayonunda keçirdiyi lokal xarakterli antiterror tədbirləri zamanı qəhrəmancasına şəhidlik məqamına ucalıb. Dalğalandı Qarabağda bu gün zəfər bayrağımız, heç vaxt yerdə qalmayacaq axıdılan qanlarımız, düşmənlərdən təmizləndi dədə-baba torpağımız, canlarını fəda edən şəhidlərin ruhu şaddır. Deyin Polad Həşimova, Qarabağ artıq azaddır. Döyüşlərdə göstərdiyi qəhrəmanlığa görə Hüseynov Səbuhi Məhbuboğlu ölümündən sonra 3-cü dərəcəli vətənə xidmətə görə ordeni və Vətən uğrunda medalı ilə təltif edilib.